Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan üçtərəfli bəyanatın ən vacib bəndlərindən biri Naxtivanə quru dəhlizin açılmasını nəzərdə tutan bənddir. Yaradılacaq yeni dəhliz Laçın dəhlizi ilə ekvivalent deyil. Daha çox daxili infrastruktur kimi nəzərdə tutulan Laçın dəhlizindən fərqli olaraq Naxtivanla Azərbaycan arasında quru dəhlizi beynəlxalq əhəmiyyətə malik olacaq. Bunu millət vəkili Fazil Mustafa deyir. O, üçtərəfli bəyanata bu bəndin əlavə olunmasını Azərbaycanın əldə etdiyi ən ciddi üstünlük nüklərdən biri hesab edir. Təşəkkür. Ölkə prezidentinin də bu məsələdə israr eltməsi, bunu bənd olaraq ayrıca bura saldırması tarixi bir uğurdur və bu addımın atılması da Azərbaycanın gələcəkdə bütün kommunikasiya xətlərinin açılması istiqamətində gördüyü işlərin nəticələrini, mümkün nəticələrini proqnozlaşdırması deməkdir. Naxçıvan dəhlizi 41 kilometr nəzərdə tutulur. Bir şeyi xatırladım ki, tarixə bir balaca əgər geriyə dönüb baxsaq 29-cu ildə Nüvədi ilə bərabər dörd kənd Ermənistana verilməsi haqqında o vaxt demək qərar çıxarılmışdı. Komünist partiyasının Zağqavqaziya bürosu və bu istiqamətdə addım atılmış, amma bu Azərbaycan Ali Sovetlərində ratifikasiya olunmamışdı. Bu 1969-cu ildə iyun ayında ratifikasiya olundu. Heydər Əliyev Mərkəz Komitədən birinci katibi gəlməzdən 1 ay öncə belçədə Heydər Əliyev e, gəldiyi vaxtda düşsəydi bunun qarşısını almaq mümkün olacağıdı. Və onda e, 26 kilometr idi Ermənistan ərazisi. E, bu 15 kilometr də əlavə olunduğuna görə 41 kilometr. Elə bir ki 15 kilometrdə bizim ərazidən artıq Ermənistanın payına düşmüş oldu və biz burada e, məsafə uzandı və belə bir məsafədə də indi əvvəllər ancaq dəmir yolu imkanı nəzərdə tutulmuşdu. İndi dəmir yolunu Ermənlilər söküblər. Cəbrayıldan başlayaraq Füzuli, Cəbrayıl, Zəngilan və biz bu istihdaxili dəmir yolu istiqamətini bərpa edəcəyik. Bir də Meqri yolunda da sökündülər var və orada da çox sayda tunellər var. Və belə bir vəziyyətdə burada yalnız dəmir yolunun bərpası bir müddət bizim yəni təcili olaraq problemi çözmək imkan verməyiblər. Ona görə də burada həm də nəqliyyat təhlizinin açılmasından, quru yolunun açılmasından söhbət gedir və ona görə də bu istiqamətdə daha çox ağırlıqlı olaraq çalışmaq lazım olacaqdı. Eyni zamanda dəmir yolu da parallel olaraq çəkilməsi həyata keçməlidir. Bunun da zəmanətini Rusiya sərhəd qoşunları verir. Bu da bizim üçün odur ki, yəni Ermənistanla birbaşa əlaqəli məsələ olaraq qəbul olunmur. Ermənistan da bunu imzalayıb və Rusiya sərhəd qoşunlarının buna zəmanət verməsini təsdiq edib. Yəni bu imzadan qaçmaq olmaz bir şeydi. Unutmayaq ki, ölkə prezidenti qeyd elədi ki, bu bəyanatın hansısa bir bəndinin pozulması zamanı bizim sərt üzümüzlə qarşılaşacaqlar. Bu ciddi mesajdır. Bu hammaya verilən mesajdır ki, biz müqaviləyə bağlı xalqıq, dövlətik. Bu yolun açılması həm də İranın prosesə qoşulması deməkdir. Artıq bu ölkəyə yüklər daha asan yolla daşınacaq. İran müəyyən dərəcədə sanksiya altında olan bir ölkədir. Ona görə də onun da marağına ə, cavab verir ki, Rusiyadan daşınan, Azərbaycandan daşınan, Ermənistandan daşınan yüklər artıq daha asan ə, ə, variantda İran ərazisinə daxil ola bilər. Eyni zamanda bu gələcəkdə Türkiyə ilə ə, demək Qars ə, Bakı Tiflis Qars dəmir yolunun Şərurə qədər uzadılması vasitəsilə tamamilə dəmir yolu vasitəsilə yük daşımanın gerçəkləşmə imkan verir və bir də Gürcüstan yolu ə, daha uzaq yoldur və daha çox bahalı yoldur, məsrəfli yoldur. O yolda daşımaların demək hardasa 80% artıq demək ağırlığı köçürüləcək Naxtsivan yolu üzərinə. Bu həm tranzit ölkə kimi Azərbaycana böyük bir gəlir əldə etməkdir, həm də demək bu digər ölkələrin, Rusiyanın, İranın, hətta Ermənistanın və Türkiyənin iqtisadi maraqlarına cavab verən bir layihədir. Bu yol açıq olsa artıq Orta Asiya-nı da daşınma imkanları bütövlükdə bu xətt üzərinə yönəldiləcəkdir və bu da Orta Asiya ölkələrinin həm İran vasitəsilə demək Hind okeanına çıxışın təmin eləyəcəkdir. Türkiyə vasitəsilə Aralıq dənizinə çıxışın təmin eləyəcək və bir də müəyyən enerji layihələrinin də daha canlı şəkildə, daha cazib şəkildə qiymətləndirilməsinə fürsət yaradacaq. Fazil Mustafa deyir ki, bu layihənin qısa müddətdə gerçəkləşməsi bölgədə savaş riskini azaldacaq, eyni zamanda Avropa ölkələrinin, Birləşmiş Ştatların bölgə ilə bağlı siyasətinin dəyişməsinə səbəb olacaq. Naxçıvan Muxtar Respublikası bu gün bir sıra emalici məhsulunun istehsalilə məşğuldur və Naxçıvanda istehsal edilən bir sıra emalici məhsullar, o cümlədən mineral sular, spirtli içkilər və digər emalici ərzaq məhsullarının kifayət qədər böyük bazarı var. Amma uzun müddət quru və eyni zamanda dəmir yolun əqəliyyətən istifadə imkanının olmaması və birbaşa əlaqəlin olmaması naqsvanda ISSL-ə məxsulların daha geniş bazarlara çıxarılmasında çətinliklər yaradırdı. Vəncə itibari ilə artıq dəhlizin istifadəyə verilməsi imkan verəcək ki, naqsvan sahibkarları və ISSL etirləri məxsulları daha geniş bazarlara çıxarma imkanları qazansınlar. Əvəzedə təb ki naqsvanda sahibkarlar inkişafı və bütünlüyü təb tə, naqsvanın iqtisadi inkişaf baxımından çox vacibdir. Eyni zamanda bu Azərbaycan sahibkarları üçün yeni alternativ yollardan istifadə istifadə etməklə eyni zamanda nəqliyyat və logistik xərcləri qənaət etməklə öz məhsullarının Navsan, Türkiyə, Türkiyə vasitəsilə Avropa bazarına çıxarılması imkanları deməkdir. Ə, bu artı imkan verəcək ki, bir tərəfdən ə, Azərbaycanın qeyri-neft sektorunda istehsal edilən məhsulların Türkiyə və lazımdır Avropa bazarına çıxarılması imkanları genişlənsin. Bu Azərbaycanın qeyri-neft ixracatının artırılması baxımından çox vacibdir. Eyni zamanda dəhlizin şimal-cənub nəqliyyat dəhlizinə inteqrasiyası imkanları var. Ə, təbii ki Azərbaycan eləcə də Naxtəvan üzərindən daşınan beynəlxalq yüklərin həcminin artmasına imkan verəcək Azərbaycanın qərb bölgələri ilə Naxçıvan arasında birbaşa quru dəhlizin formalaşması həm Azərbaycan, həm də Naxçıvan üçün iqtisadi cəhətdən də əhəmiyyətlidir. Dəhlizin istifadəyə verilməsi Azərbaycanın nəqliyyat və logistik hub olaraq regional mövqeyinin möhkəmlənməsinə gətirib çıxaracaq. Nəticədə qeyri nefti ixracatı ölkəyə daxil olan valyutanın həcmi artacaq. Bu da Azərbaycanın strateji mövqeyinin güclənməsinə səbəb olacaq.